ki belə bir söhbətlər gəzir ki, qərb, qərb dövlətlərindən bəziləri, o cümlədən Fransa, şah rejiminin, şahın törəmələrinin, monarx hüququ ilə yenidən İranə qaytarılması planını içtirdirlər üzərində. Amma biz bilirik siyasətdən ki, ümumiyyətlə xalq belə oyanışlar zamanı tanıdığı rejimləri geri qaytarmırlar. Düzdür, fərqli necə deyirlər, fərqli şeylər də olur. Amma əsasən indi şah rejimini nəyə görə yıxdılar, bu bəllidir. İslam bu monoları nə üçün gətirdilər, o da bəllidir ki, haqq ədalət yerini tapsın, güman eləyirdilər ki, İslamın üzərindən insanlar daha ədalətli olacaq, daha insan hüquqları məsələsi mövzusu hər zaman necə deyirlər, ədalətli bölünəcək. Amma o olmadı. Ümumiylə, əgər şah rejimi məsələsi ki, mən inanmıram ki, o məsələ öz həllinə tapa, amma hər bir halda üçüncü variant mümkündürmü? Həm ola rejimi olmasın, həm şah rejimi olmasın, amma üçüncü bir variant. Burada mən şah rejiminin bərq olunacağını mümkün hesab eləmirəm və görmürəm. Təbii, dünya mürəkkəbdir və hər şey bizim gördüyümüz kimi olmur, amma hələ də mən elə görmürəm. Və elə yeri gəlmişkən bir qədər əvvəl mən Bəlnök ağ birliyin Qərbin yanlışlarından danışdı. 1991-ci il əsəri çökməndən sonra o çöküşə hazır olmadığına və xeyli səfərlərə yol verdiyini dedim. O səfərlər yalnız 91-dən sonra deyil, ki, əvvəlki dövrə də aidd idi. Və elə Qərbin Məhmədzar şahın tərəfdarı olmağı, o şahla çox ciddi qayınıb qarışmaqları İranda ki inqilava əlavə təkanlar verdi və inqilabın da e, deməli e, digər qrupların orada müxtəlif hərəkətlər var idi, etiraz edən dəstələr var idi, xalq çapəsli tipli təşkilatlar var idi, milliazlıqların və Azərbaycan xalqının hərəkəti var idi. Onlar hamısı qaldı kənarda, molla rejimi hakimətə gəldi və bunun səbəblərindən də biri Qərb inkişaf etmiş Birləşmiş Dövlətlərinin şah rejimi ilə həddindən artıq sıx bağlı olması ilə əlaqədar idi. Yəni o təbliğatda Qərb'in uşaq rejimi ilə bütün olması, bir yerdə olması ciddi təsirin göstərmişdi. Ona görə də sizinlə razıyam ki, İran cəmiyyəti geriyə qayıtmaq istəməyəcək, irəliyə getmək istəyəcək və orada dəyişikliklərin molla rejiminin teokratik rejiminin şah rejimi ilə dəyişməsi yolu ilə yox, xalqın xalqın və xalqların iradəsi ilə mənnəşəcə ehtimalı daha böyükdür. O halda da bir iki soydaşlarımız orada milliazlıq deyil, milli çoxluqdur və onların mövqeyi, onların iradəsi həlledici rol oynayacaq. İndi də digər xalqlar da hesab edirəm ki, öz mövqelərini artıq ortaya qoyublar və qoymaqda davam edəcəklər. Təbii ki, orada da öz çətinlikləri olacaq, öz xoşa gəlməz müəyyən tendensiyalar indən görünür ki, gərginliklər olacaq. Ancaq hər halda hesab edirəm ki, İranın gələcəyini İranda yaşayan insanlar, xalqlar müəyyən edəcəklər. Ayda xarici dövlətlər, beynəlxalq təşkilatlar deyil. Siz bayaq yaxşı qeyd elədiniz. Ske Qərb hazır deyil də SSR-da qalmaması ona görə də ciddi addımlar atmadı. Yəni ata bilərdi, məqam idi, zaman idi və Bu sov prosessoru artıq görürük İranla gedən proseslər necə gedəcək, nə olacaq? Yəni bunun bir dönüşü yoxdur. Bu mütləq nə hansı nəticələnməlidir. Bir Azərbaycan olaraq biz buna hazırıqmı? Hazırlaşırıqmı? E, Təəssüf ki, tam hazır olduğumuzu deyə bilmərəm. E, xeyli zaman itirilibdi və mən sizinlə də söhbətlərdə, başqa imkanlarda da bir sıra islahatlarla bağlı fikrimi demişəm ki, e, bu ötən 30 ildə biz minlərlə və bəlkə də on minlərlə soydaşımız, soydaşımız olan gənclərin Azərbaycan da universitetlərdə oxumasını, magistrləri bitirməsini və yetkin mütəxəssis kimi vətənlərinə dönmələrinə şərait yarada bilərdik. Biz Cənaydan, e, İran'dan e, oradakı hakim rejimin repressiyaları, təqibləri nəticəsində ölkəni tərk edib getmiş minlərlə insanın Azərbaycanda qalması, Azərbaycanda fəaliyyət göstərməsinə şərait yarada bilərdik. Amma bu edilmədi və indi onlar Avropada, Amerikada, müxtəlif ölkələrdə yaşayırlar və orada fəaliyyət göstərmək məcburiyyətindədirlər. Halbuki onların Azərbaycanda qalması və Azərbaycanda fəaliyyət göstərməsi bir tərəfdən mill millimiz, millətimizin bütünləşməsi kimi deyildi, ki, o bütünləşmənin bir modeli olacağıdı. Təsəvvür elinki 10 minlərdən görənli soydaşımız Bakıda qalırlar, başqa şəhərlərimizdə qalırlar, burda universitetlərdə oxuyurlar, bizimlə bərabər ictimai-cəzf fəaliyyət göstərirlər, öz mövqelərini ortaya qoyurlar. Əlbəttə ki, onlar İrandakı vəziyyəti bizdən qat-qat yaxşı bildilər və onların burda olması bütün təzə Azərbaycan cəmiyyətinin haqqında danışdığımız, gözlədiyimiz dəyişikliklər üçün çox əlavə üstünlüklər qazandıra bilərdi Azərbaycanə və bu imkan da əldən verilibdi. Və bir sıra başqa bu cür imkanlar da əldən verilibdi. İndi son vaxtlar e, cəmiyyət bu məsələyə daha çox diqqət yetirməyə başlayır. Müsavat Partiyasının hər zaman bu məsələyə bağlı mövqeyini bilirsiniz. Milli strateji düşüncə mərkəzi olaraq biz hər zaman məsalan gündəmdə saxlamağa çalışmışıq. İndi cəmiyyətdə əksər qüvvələr bu məsələyə diqqət yetirməyə başlayıblar və bunun səbəblərindən biri İranda protestlərin gəlginləşməsi, kəskinləşməsi ilə bağlıdırsa İşə səbəbi Azərbaycan hakimiyyətinin bu məsələ ilə bağlı danışmağa başlaması ilə bağlıdır. Və çox maraqlı bəyanatlar verir. Hakimiyyət danışmağa başladı. Hakimiyyət imkan verdi ki, nəinki internet elçilələrində, hətta rəsmi dövlətin nəzarətində olan, hakimiyyətin nəzarətində olan televiziyalarda da gönüllü soydaşlarımızın tanınmış liderləri, tanınmış şəxsləri danışırlar, problemləri açıqlayırlar, çıxış yolları haqqında fikirlərini, mülahizələrini bildirirlər. Hakimiyyət İranda yaşayan 10 milyonlarla soydaşımızın taleyinə sahib çıxacağını bəyan etməyə başlayır. Gec də olsa hər halda bu addımların atılması müsbət müsbət qiymətləndirilməlidir. Amma mən hesab edirəm ki, xeyli vaxt dediyimiz üçün bu proses daha sürətlə getməlidir və daha ciddi addımlar atıla bilər. O yarımçıq addımlar, müəyyən elə beləki görünüş üçün atılan addımlar yox, gerçək olaraq Bakıda Azərbaycanımızın, Vahid Azərbaycanımızın intellektual potensialının, siyasi potensialının bir araya gəlməsi, toparlanması, burada vəziyyətin, burada məsələlərin müzakirə olunması, çıxış yollarının araşdırılması və s. mümkündür və çox faydalı ola bilər. Mən istərdim ki, 2023-cü ildə yeri gəlmiş ikən bu istiqamətdə gerçək addımlar atılsın. Vaxt çoxdırilib, acıq o demək deyil ki, bundan sonra dayanıb gözləmək lazımdır bu iterilmiş vaxta görə də bu gün və yaxın gələcəkdə daha çox fəallıq göstərməli, daha çox addımlar atılmalı